Haber verdiğimiz kimi ötən gecə Mingəçevirdə Kür çayında 11 sərnişinin olduğu qayıq batıb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bizim mediaya verilən açıqlamada bildirilir ki, dünən axşam saatlarında baş verən hadisə zamanı istifadə olunan qayıq rəsmi qeydiyyata alınmayıb. Qayıq kuatar üsulla hazırlanıb və rəsmi qeydiyyatı yoxdur. Qayıq batarkən içində 11 sərnişin olub və onlar sağ-salamat xilas edilərək sahilə çıxarılıb. Mərbuat xidməti həmçinin qayığın sürücüsünün 1995-ci il təvəllüdlü Bayramov Fərid Valiyev oğlunun içkili olması ilə bağlı dolaşan xəbərləri də aydınlıq gəlirib. Bizdə belə bir fakt və məlumat yoxdur. Mingəçevirdə Kür çayında hərbçilərin əyləşdiyi gəzinti qayığı qəzaya uğrayıb. Bizim mediaya istinadən xəbər verir ki, hadisə axşam saatlarında Kür çayının İnci kafesi yaxınlığından keçən hissəsində baş verib. Amur tipli asma mühərrikli gəzinti qayığı hərbçi sərnişinlərlə hərəkətə başladığı zaman qayığa gözlənilmədən su dolmağa başlayıb. Qayıq az sonra batmağa başlayıb. Sərnişinlərin kömək çığırtılarına ərazidəki gəzinti və xilas etmə qayıqlarından çevik müdaxilə olunub. İlkin məlumata görə batan qayıqdan suya atılan 11 sərnişin ətrafdakıların köməyi ilə sağ-salamat sahilə çıxarılıb. Qayıq Kür çayının dayaz nöqtəsində batıb. Onu tez bir zamanda əlavə texnikanın köməyi ilə sudan çıxarıb sahilə gətirmək mümkün olub. Hadisə nəticəsində ölən və ya ağır xəsarət alan olmayıb. Əldə olunan məlumata görə bu tip qayıqlar 8 sərnişin üçün nəzərdə tutulsa da 20 sərnişin götürmə imkanlarına malikdir. Faktla bağlı araşdırma başlayıb.